Təcili satılan 3 otaqlı evdən sizi tanış etməyə gəlmişəm dostlar. Super rəqəm gəlir. Əsl əlim yandı gəlir. Qiymətin ilk öncədən qeyd edirəm. Qiymət 52 min manat. Bu qiymətə belə ev həqiqətən satışda yoxdur. Həyəti geniş. Sənədi kupça, torpağın da, evin də kupçası var. İpotekaya yarayır. Kombi radiatorları mövcuddur, qurlaşdırılıb, işlək vəziyyətdədir. Həyətinə bir 3 maşın daxil olur. Dost, darvazanı əl balaca əl qapısıdır. Böyərdi, böyük qoyulsa daxil olar. Daha doğrusu belə qeyd edim. Evin hər tərəfinə keçmək mümkündür. Kvadrat genişdir, superdir. Təkrar kimi olmasın, sənədi kupçadır. Evin də, torpağın da kupçası var. Alqı-satqı eləyən kimi düşürsüz evə qeydiyyata. 52 min manata yoxdur axı belə ev. Həqiqətən yoxdur. Mətbəx mebeli var, qazı, aspiratoru, isti sistemi kombidir. Kombi də işlək vəziyyətdədir. 2 ədəd sanitar qovşağı var, yəni hamam ayaq yolusu var. Bu gördüyünüz biridir. Aksesuarlar da qurlaşdırılıb. Burada da ikincisidir. Şok rəqəm, həqiqətən mən özüm də şokdayam ha. Bu da gördüyünüz ikinci sanitar qovşağı. Bura həm qonaq otağı kimi, həm də açıq studiya, mətbəx kimi nəzərdə tutulub. Yataq otağının bir dənə genişliyinə baxın. Yəni belə yataq otağı hər evdə yoxdur da. Yəni həqiqətən hər evdə yoxdur. 52 min manata alıcıya da endirim olacaq. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Kimin nə sualı varsa məndən əlaqə saxlasın. Bu gördüyünüz ikinci yataq otağı. Yataq otaqları superdir. Yəni qonaq otağı kvadratdadır. Əlaqə nömrəm səhifəmdə.